Mən Abbasov Cavanşir İmanqulu, Satır rayonu Dədə Qorqud kənd sakini. Hörmətli prezident, hörmətli vitse prezident və nazir və deputatlar, hörmətli Azərbaycan xalqımız, sizdən bir daha xahiş edirəm ki, mən Satır rayonu icra başçı Siraqəddin Cabbarovdan, Satır rayonu Dədə Qorqud kənd bələdiyyə sədri Rəşidov Nazim sahibi oğlundan, ərazidən söhbət gedir. Kəndimizin kollektorundan bağlı, kəndimizin xəstəxanası ilə bağlı, uşaq bağçası ilə bağlı, orta məktəblə bağlı və kəndin içəri tərəfdə yolla bağlı olaraq, yəni bunlar hamısının yeyintilər olub və bələdiyyənin satdığı torpaqlarla mən bu qarədə Cənab Prezident İlham Əliyevə bu efir vasitəsilə müraciət etdiyim üçün Siraqəddin Cabbarov məni vaxtilə dedim, həkim vasitəsilə öldürməyi baş tutmadı deyə. Baş tutmadı deyə. Bu günlərim isə Satır rayon məhkəməsinin icra məmuru Həsən Novruzov yoldaş məni məhkəmə icrası kimi məni dəvət elədi ki, gəl bura. Yəni, bunların hamısı Siraqəddin Cabbarovla, kəndin bələdiyyə sədri Rəşidov Nazim sahib oğlunun, kəndin icra məmuru Alışılı Eləzar oğlunun, bunlar dövlət malım mənim, sən məni qur, mən çıxınama vermişəm Cənab Prezident. Ona görə ki, mən hal-hazırda mənə 7 gün vaxt verib ki, sən həyat yoldaşına, yəni evladlarıma, 10.000 manata yaxın aliment borcluyam. Mən bundan öncəki kadrda vurğulamışam mənim əzizlərim. Yaxşı bax bu qadr ki, mən acından hərbi qulluq cəmiyyətdə səfalət üçün yaşayıram, özüm alaqda. Səfil yaşayıram. Acından və imkansızdan mən 3 sənə az yaşlı qız evladım və həyat yoldaşım. Məni tərk edib gediblər, yəni atası evində yaşayırlar bir dəqiqə hazırda. Biz öyle prezidentə deyirəm, millətimizə deyirəm ki, mən də asma xəstəsi olaraq, hal-hazırda stasyonar müalicələrim var. Hər bir yerdə müalicə almışam və hər bir xidmətdə isə kəskin bronxit xəstəliyinə çevrilmiş məni asmaya. Bununla bağlı forma işləsə bizim də Sahil Babayevin nazirliyinə gedib əlilimi təsdiq etmirlər. Yəni, sözü gedər, mənimlə 3.000 manat pul istəyib, saftıran həkimi Əliyev Adəm Balakişi olur. Bu nöqtəyi nəzərdən. Bu sənədlərimi mən məhkəmənin icrası yoldaş Həsən Novruzova göstərirəm, xəstəlik kağızım orada. Deyir, onun bizə adiyyəti yoxdur. Və əlavəm olaraq onu da qeyd edirəm ki, saatdan onun məşğulluğunda mən 2018-ci ildə qeydiyyətdən məşğulluq da mənə ərzə verir ki, məhkəmə verir ki, mən işləm təmin etməyir. Çünki mən, əzizlərim, xəstəyəm, asma xəstəyəm, məndə boğulmadır, tutmalarla, hormonlar asılı vəziyyətdəyəm.